Baş sponsor Medeira Hospital. Sponsorlar Verazol, Merinos Mebel, Zinka Mega Balık Yağı, Qaramanlı Ayakkabı Brendi, Günel Ticaret Merkezi ve dadlı desteğimiz Badam Patisseri təqdim edir. Nənə kızından yadigar qalan nəvəsi üçün bizə danışa gəldi. O nəvəsinə qovuşacaq mı? Günlərdir sahibi axtarılan xalça. Həqiqətən də o xalça məxsus o ailəyə. Burada yazılanı deməlidir ki, xalça Amerikadan Azərbaycana göndərilsin. O xalçanın sahibi tapılacaq mı? Ceylanla bağlı İstanbulda gedən araşdırma nə ilə nəticələndi?